Avqustun 7-sində gecə saat 23-raddələrində Sumqayıt şəhər sakini, 1987-ci il təvəllüdlü Şahanə Əhmədovanın dənizdə boğularaq ölməsi ilə bağlı məlumat daxil olub. Sumqayıt şəhər prokurorluğundan reporta verilən məlumata görə, Dərhər prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Araştırmalarla 1986-cı il təvəllüdlü Ana Rəhmədovun Sumqayıt şəhəri sahil küçəsində yerləşən istirahət mərkəzindən dənizə birlikdə daxil olduğu hamilə arvadı Şəhanə Əhmədovanı aralarında yaranmış mübahisə nəticəsində boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Fakla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.8-ci maddəsi ilə cinayət işi başlanıb, müvafiq ekspertizyalar təyin edilib. Anar Əhmədov şübhəli şəxs kimində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri həyata keçirilir.